Mənə də bu ocaq Anar bəy çox doğmadı. Eləcə də mən də təbrik edirəm, qoşuluram bütün təbriklərə. Ataların, anaların gözü aydın olsun. Və bəy atasının bir arzusu var. Məzahir müəllimin tərəkəmə istəyir el havası. Mən çox da quda oxuyan deyildim. Quda mahnısına quda xoşum gəlmir. Və tərəkəmə ilə başlayırıq inşallah. Analarına göz aydın olsun. Mən də anamıza deyirəm, ana bugün gəlin, gəlir evinə. Bütün analar bax beləcə sevinir. İnşallah Anar bəyin bir oğlu ola. Alasan qucağına, laylay deyəsən nəvənə. Allah mübarək eləsin. Bütün ataların, anaların başına gəlsin, əllər gəlsin, bir tərəkəmə ilə gəlsin görək. Dəvət edirik, xanımlar, bəylər, dəyərli doğmalar, gözləriniz aydın olsun. Thank you.
hele görün Anar Bey Elnura xanıma nə deyir? Canım, gözüm, səni yaradan eləmənim üçün yani.